Orada yazırsınız, mənim işlərimin qiymətli bu maşın əyilər, hardasa Bakıda, Sumqayıtda, nəm falan yerdə. Qardaş, onlar elədiyi 560 manada mən tək kapodu eləmişəm. Kapodu, deyək ki də, bir də damı. Elə onların spor maşını elədiyi qiymətli mən bu ikisini eləmişəm. Çünki nəyə görə? Mən kapodu sıfırlayıram, təmiz çıxardıram, altından, zavoddan başlayıb işləyirəm. Eləyən yoxdur axı eləmişəm. Bu maşını eləmişəm, 10 gün belə olaraq təxmin gedir. Hələ parlifka olunmuyor biz. Parlifka olunmuyor. Parlifka eləmək istəyirəm. Parlifkaya ehtiyac yoxdur ise, ehtiyac yox. Bax, parlayır, qaymaq kimidir. Maşının üstü də, damı da həmsinin. Parlifka olunmuyor biz bunlar. Yəni deməyəm olur ki, hər işin, yaxşı qiyməti olur. Heç vaxtı, ömür boyu, dünya boyunca deyirəm mən, 500-600 manat, 800 manata ideal maşın rəylənə bilməz. Rəylənə bilməz, bu mümkün deyil. Sizin gözünüzdə ideal ola bilər. Şəkildə belə ideal görünə bilər. Necə sədiyim, telefonda görünə bilər, amma yaxından baxanda o deyil. Real həyatda baxanda o 605 manata ola bilər ki, məsəl üçün, astar kimi vura bilər, yüngülvari vid verə bilərlər sizə. Amma bunun beləsinə mənim kimi bu qaydada işləyəmək olmaz. Pul barədə deyirəm, işləyə bilməzdir. Çünki onların pul çatmaz. Amma müştərinin pul çatırı ki, verir mənə, mən də elə işləyirəm.